Hande Erçel sosyal medya hesabından etdiyi yeni paylaşımı ilə yenidən diqqət mərkəzinə düşüb. Gözəl aktrisanın paylaşdığı yeni görüntülər qısa zamanda pərəstişkarlarının marağına səbəb olub. Hande Erçelin hər paylaşımı kimi bu dəfəki görüntüləri də izləyicilər tərəfindən böyük maraqla qarşılanıb. Təbii gözəlliyi və zövqlü görünüşü ilə diqqət çəkən aktrisanın fotolarına çox saylı bəyənmə və şərhlər gəlib. İzləyiciləri Hande Erçelin yeni paylaşımına tərif dolu sözlər yazaraq onun gözəlliyini vurğulayıblar. Aktrisanın sosial mediada milyonlarla izləyicisinin olması isə paylaşımın qısa müddətdə geniş yayılmasına səbəb olub. Hande Erçel son dövrlərdə həm şəxsi həyatı, həm də yeni layihələri ilə tez-tez gündəmə gəlir. Görünür onun sosial media paylaşımları da bundan sonra uzun müddət müzakirə olunmağa davam edəcək. Siz Hande Erçelin yeni paylaşımını necə bəyəndiniz? Fikirlərinizi şərhlərdə bizimlə bölüşməyi unutmayın.